Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Kardeşim dostuyla oturmuştu. Mən isə yatırdım. Kapının səsini ayıldım. Gəldim ki, oğlan tək oturub. Dedi ki, Rəşad gəldi. İskəndər oturdu, getdi. Zəng vurdum, cavab vermədi. Rəşadı uşaqlıqdan tanıyıram. Düşündüm ki, qayıdıb gələcək. Axşam az xəbər verir ki, bu sözləri meyxanaçı Rəşad Dağlının qətlə yetirdiyi İskəndər Mehdiyevin qardaşı İntiqam Mehdiyev Astara açıqlamasında deyib. Qardaşım narkotik qəbul edir. Satmır. Satana 9 ay həbs verirlər. 2 dəfə həbs edilib. Birinci 3 ilə yaxın olub. Əlində sənəti yox idi. Fəhləlik edirdi. Bir də pensiya alır, deyə o bildirib. İntiqam Mehdiyev Rəşad Dağlıdan şikayətçi olmadıqlarını deyib. Şikayetçi deyilik. Rəşad Dağlının atası bildirib ki, Yasın bütün xərclərini onlar çəkir.